Əziz izləyicilər, hamımızın qorxduğu, təlaşla eşidəndə narahat olduğu bir diaqnoz var. Qaraciyər sirozu. Doğrudan da qaraciyər sirozu çox ciddi diaqnozdur. Çünki qaraciyər sirozu diaqnozu qoyulana kimi xəstədə heç bir əlamət vermir qaraciyər. Qaraciyər lal orqandır, bunu hər zaman söylüyoruz. Hər hansı bir virusa yoluxubsa da, altda yatan etioloji faktor yağlanmadısa da, şəkərli diabetdirsə də, autoimmun xəstəliklərdir. Yəni qaraciyərin iltihablanmasına səbəb olan bütün faktorlar qaraciyəri zədələdikcə qaraciyərdə ağrı olmur. Son mərhələdə aşkarlamışıqsa da, artıq nə bilim xəstə gedib ultrasəs müayinəsində qarnına asit yığılır, yəni su yığılması bu zaman bilibsə də, təsadüfi ultrasəs müayinəsində qaraciyərdə sirotik dəyişiklik var, bu zaman bilibsə də bəzən qan hayxırma, ağızdan qan gəlmə şikayətindən gəlibsə də bu çox ağır sirotik vəziyyətdir, ağır siroz mərhələsidir. Ona görə doğrudan da siroz diaqnozunu eşitməmək üçün, yaşamamaq üçün ən azı 6 aydan bir ultrasəs müayinəsi olmanızı tövsiyə edirəm və ən ucuz maliyyə ilə başa gələn qaraciyərin əsas testlərini, qan testlərini vermənizi sizə tövsiyə edirəm. Və bir də ən önəmli tövsiyəm hepatit B peyvəndi olmaqdır ki, müasir həyatımızda bu peyvənd bizi qaraciyər sirozundan qorumağında çox önəmli.